son məlumatları öyrənmək üçün 2-ci və bağlanırıq xüsusi miqbirimə əməl al şarlı bizimlə birbaşa bağlantıdadır salam amal müharibənin 60-cı günün nələr yaşanır Salam Ruslan. Bəli, Ukraynada Rusiya ordusunun iri miqyaslı hücumlarına müqavimətin 60-cı günüdür. Ötən gecənin Xristian aləmində Pasxa ayinləri ilə əlamətlər olmasına baxmayaraq, Ukrayna-Rusiya sərhədində, xüsusilə Donbas regionunda intensiv döyüşlər gecə boyunca da davam etdi. Hazırda da Kharkiv, Donetsk və Luhansk vilayətlərində hərbi vəziyyət gərgin olaraq qalır. Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatına əsasən, son sutkada aparılan hərbi əməliyyat ların nəticəsində Xerson vilayətinin Krivoyrog və Mikalayev vilayətlərinə yaxın bölgələrindəki yaşayış məntəqələrində Ukrayna ordusu nəzarəti bərpa edə bilib. Xersonda da döyüşlər davam edir. Müdafiə Nazirliyinin 2 ayın panoramasını əks ettirən statistik məlumatlarla bağlı da paylaşımları var. Bildirilir ki, indiyədək Ukraynada 4 milyona yaxın insan müharibə səbəbi ilə yaşadıkları şəhərləri tərk etmək məcburiyyətində qalıb. Ölən mülki şəxslər arasında 218 az yaşlının olduğu bildirilir. Hərbi itkilərlə bağlı da nazirlik məlumatları var. Bildirilir ki, ötən 2 ayda Rusiya Ukrayna müharibəsində 179 qırıcı təyərəsini itirib. Eləcə də Rusiya ordusu ayt 154 hərbi helikopter, 873 tank və 6000-ə yaxın döyüş maşını sıradan çıxarılıb. Mülki əhalinin təxliyəsi məsələsi ilə Ukrayna dövləti Beynəlxalq Qızıl Xaç Komitəsi ilə müştərək işləyir. Zaporojye və Kharkiv vilayətlərindən qismən təhlükəli bölgələrdən əhalinin çıxarılması prosesi gedir, ancaq Donbas regionunda dünən, xüsusilə Donetsk və Mariupol ətrafında əhalinin bölgədən çıxarılması baş tutmamışdı, təxirə salınmışdı. Bu gün üçün də Donetsk və Luhansk vilayətlərində təxliyə ilə bağlı hər hansı rəsmi bir məlumat hələ ki əlimdə yoxdur. Paytaxt Kiyevdə nisbi sakitlik davam edir. Kiyev vilayəti İndi də hərbi vəziyyət nəzarət altındadır. Dünən e, Paskha ayinləri ilə əlaqədar komendasiya altında dəyişiklik edilmişdi. Hazırda bu gündən etibarən yenə də ənənəvi qaydada e, qaydalar tətbiq olunacaq daha doğrusu. E, Kiyevdə axşam saat 10-dan səhər 6-yaadək küçəyə çıxmaq qadağandır. Əlimdə olan məlumatlar bunlardır. Ruslan, buyur, söz səndədir. Təşəkkür edirəm. Ətraflı məlumata görə